Polşa əsilli Playboy modeli Anya Krozinska Kanadadakı seçkilərdə sağ görüşlü partiyadan namizəd olub. Son xəbər azın məlumatına əsasən Polşadan Kanadaya köçən Anya siyasətə atılıb. O, yaxınlaşan yerli məclis seçkilərində Humber River Black Creek bölgəsi üçün Kanadanın Xalq Partiyasından namizəd olub. Krosinka üzərində Kanada bayrağı olan bikinisi ilə foto paylaşaraq sizə Disney nağılları danışmayan yeganə partiya cümləsini yazıb. 35 yaşlı model müsahibəsində deyib: Polşada anadan olmuşam, bir modeləm, amma eyni zamanda anayam və aktivistəm. Polşa kökümlə qürur duyuram və Polşa adətlərini yaşadıram. Babam və ailəmin böyük hissəsi Polşada yaşayır. Miqrant olan Krosinka miqrantların əleyhinə olan partiyadan namizəd olub və bu Kanada mətbuatında geniş rezansa səbəb olub.